İngilis dili öyrənmə prosesini aylara, günlərə, zamana, vaxta bağlayanlar diqqətlə qulaq assınlar. Fərz edin ki, iki insan, ikisi də 3 ay içərisində ingilis dilə məşğul olur. Biri kursda, biri isə self-study ilə. Və 3 ayın tamamında hər iki şəxs deyir ki, mən 3 aydır ki, ingilis dili işləyirəm. Düzmü deyirlər? Təbii ki, düz deyirlər. Amma biz detallara varanda nə görürük? Birinci şəxsdən soruşuruq ki, kursa gedən, sən 3 ay içərisində neçə aktiv saat işləmişsən? Və belə məlum olur ki, bu dostumuz həftədə 2 dəfə və yaxud da ki, ən çox halda 3 dəfə hər dərsdə isə saat yarım iştirak edib. Bu isə aya 18 saat, 3 ayın tamamında isə 54 saat deməkdir. Digər dostumuz isə self-study ilə məşğul olan hər gün 2 saat ingilis dilinin üzərində çalışıb və bunu aya vurduğumuz zaman 60, 60-ı isə 3 aya vuranda 180 saat edir. 54 saat və 180 saat. İndi mən sizdən soruşuram, burada nəticə eyni ola bilərmi? Arada hardasa fərq 3 dəfədən də çoxdur yoldaşlar. Baxın, problemlər də buradan yaranır. Eyni prinsiplə biz futbolçulara, basketbolçulara və digər sahənin mütəxəssislərinə yaxınlaşa bilərik. Bu günləri niyə görə görəsən bəzi futbolçular digərlərinə nisbətdə daha bacarıqlıdırlar? Cavab çox sadədir yoldaş, çünki onlar daha çox çalışırlar. Yəqin ki, futbol fanatları Cristiano Ronaldo'nu çox yaxşı tanıyırlar. Mən də bir futbol fanatı kimi xüsusilə onun bacarıqlarını çox ciddi şəkildə yaxından izləyirəm. Və gördüyüm budur ki, Ronaldo'nun digər futbolçulardan fərqi ondan ibarətdir ki, onun işləmə saatı gündə demək olar ki 6-8 arasında dəyişir. Məsələn, fərz edək ki, bunu onun komanda yoldaşları da dəfələrlə vurğulayırlar ki, biz bir dəfə məşqə gedib 3 saat məşq eləyəndə Ronaldo məşqdən əvvəl stadionda olur, məşqdən sonra da stadionda olur və nəticədə artıq özünü biruzə verir yoldaşlar. Bax, ingilis dili kursu da belədir, ingilis öyrənilməsi də belədir. Yəni siz onu vaxta bağlamayın, çünki 54 saat yoldaşlar bir səviyyəni belə bitirmək üçün bizə bəs etmir. Bir səviyyəni. Çünki biz artıq Cambridge-in şkalasından görmüşük ki, ən əgər sadə primitiv səviyyə beginnerdirsə, onu da bitirməsinə minimum 100 saat lazımdır. İndi təsəvvür edin ki, bugün bəzi kurslar bizə hətta bir səviyyəni bir aya bitirməyə vəd edirlər. Yəni 18 saata. Bu nə qədər realdır? Nəticədə nə olur yoldaşlar? 6 ayın tamamında sizlərə intermediate level-də olmağı vəd edən kurslar təxmin olaraq belə bir situasiya çıxır ortaya. 6 ay bitib, 18 vurulsun 6. 108 saat deyil. Yəni bir səviyyəni bəs edər bunu qurtarmaq üçün. Sizə isə intermediate vəd veriblər. Düzdürmü? Test eləsi, necə gəldi, çətin sözlər, qrammatika çalışmalar, əzbərlədirlər. Teksti oxursan, tərcüm edirsən və elə bilirsən ki, ingilis dil bilirsən. Sabah da bir ingilislə qarşılaşanlar, nə sən onu başa düşürsən, nə də o sənə başa düşür yoldaş. Niyə? Çünki sən cəmi bir səviyyə qurtarmısan. Amma self-study ilə işləyən insan, yəni aya 60 saat çalışan insan, 6 aydan sonra 360 saat bir çalışma edir. Yəni, təxmin olaraq belə deyək də, 3 səviyyəyə yaxınlaşmış olur. Təbii ki, 6 ayda bəs etməz burada. Burada il yarım, 2 ildən söhbət gedir yoldaşlar. Ona görə baxın, mən bu mövzunu niyə deyirəm? Reallıqla barışmaq lazımdır. Gözləntini sizə çoxları fərqli şəkildə qoya bilər. Təbii ki, biz bugün kapitalizm dövründə yaşayırıq. Müxtəlif kurslar, müxtəlif vədlərlə sizə yaxınlaşacaqlar. Kimisi deyir 30 günə, 40 günə, 50 günə, 1 aya, 20 günə. Bunlar vədlərdir. İndi deyək ki, biz kapitalizm dövründə kimisə qabağını kəsə bilmərik. Amma siz gərək diqqətli olasınız. Yəni bir istehlakçı olaraq, necə deyərlər, yəni məhsul alan tərəf olaraq diqqətli olmalısınız. Əksi halda isə yoldaşlar, onlarla kurslara getməyinizə rəğmən sonunda heç bir nəticə hasil olmayan bir situasiyayla qarşı-qarşıya qalacaqsınız. Və mən bugün təcrübəmdə görürəm ki, hətta 25 yaşlı bir gənc Orxan müəllim məndə ingilis dilini öyrənmək alınmadı deyir. Yəni keçmiş zamanı danışır. Amma əsl səbəbidir ki, o doğru metoddan və doğru strategiyadan istifadə etmədiyinə görə onu da alınmırdı. Onun üçün yoldaşlar, bir daha sizi dəvət edirəm, self-study ilə zövq alaraq, vaxtınıza qənaət edərək, həmçinin də maliyyənizə qənaət edərək bu dili öyrənəsiniz. Self-study dil öyrənilməsində yeganə yol və dinləmə yolu isə yeganə metoddur. Hər birinizə uğurlar.